Bismillahirrahmanirrahim. Hürmetli Müslümanlar, her birinizi Allah'ın salamıyla salamlayıram. Bildiğimiz ki, Muharrem ayındayıq ve bu Muharrem ayında İslam tarihinde, həmçin İslamdan da önce müəyyən bir hadiseler baş vermiştir. Ve iki mühüm hadiseni sizlere hatırlatmak istəyirəm. Bunlardan birincisi, Resulullah sallallahu aleyhi ve sellemin gözünün nuru, həmçin özünün də dediği kimi, cənnətdə cavanların seyyidi və ağası olan, həmçinin ən sevdiyi nəvələrindən biri olan Hüseyin radiyallahu anhunun şəhid edilməsidir. Uca Allahdan onun şəhadətinin qəbul olunmasını və həmçinin ona bunu edənlərin layiqincə cəzalandırılmasını və cəza almalarını Allahdan istəyib dua edirəm. Amin ya Rabbil alemin. Həmçinin İslam tarixində Resulullah sallallahu aleyhi ve sellem Mədinəyə gəldikdə görür ki, Yahudilər Məhrəm ayının 10-u oruçdur. Və soruşur ki, oruç tutmanızın səbəb nədir? Və onlar da bu günü, yəni Məhrəm ayının 10-u Allah Musaya yardım etdi. Onu Firavunun və onun ordusundan qorudu. Və Firavun və ordusunu məhv etdi. Yəni Quran-ı Kərimdə də bu hadisə keçməkdədir bildiyiniz kimi. Və şükür əlaməti olaraq Musa da oruç tutdu və biz də oruç duruq deyə cavab verdilər. Və Resulullah sallallahu aleyhi ve sellem biz Musaya sizdən daha yaxınıq deyə buyurdu və müsəlmanlara Məhrəm ayının 9-u və 10-u və ya 10-u və ya 11-i və ya həmçin 9-u, 10-u, 11-i də oruç tutmağı tövsiyə etmişdir. Yəni, istəsəniz 9-u, 10-u hicri təqvimlə və ya 10-u, 11-i, həmçin 9-u, 10-u, 11-i də oruç tuta bilərsiniz. Bunun savabı nədir? Bunun savabı Resulullah sallallahu aleyhi ve sellem hədisdə buyurur ki, kim bu günlərdə oruç tutarsa, bir il öncə etdiyi bütün kiçik günahları əff olunar, bağışlanar. Uca Allahdan bütün şəhidlərimizin şəhadətinin qəbul olmasını, həmçinin vətənini, torpağını, namusunu qoruyaraq qazi olmuş bütün qazi qardaşlarımıza güc qüvvətin verilməsini və onlara acil şəfaların verilməsini Allahdan istəyirəm və onların bağışlanmasını, onların tezliklə sihətə qovuşmasını Allahdan dua edib istəyirəm. Allah sizləri qorusun, Allah hamımıza yar və yardımcı olsun.